Salam əziz və hörmətli tamaşaçılar. Mənəvi saat verilişinin növbəti buraxılışında xoş gördük sizi. Hər vaxtınız xeyir olsun deməklə bərabər, gələcək günlərinizin də xeyirli, uğurlu, xoş və xoşbaxt yaşamasını aləmlərin Rəbbi olan Uca Allahdan diləyirəm. Yaşadığımız mübarək Ramazan ayı sadəcə bir zaman kəsimi deyil. Ramazan ayı bəlkə də yer üzündən bir az da yüksəkdə salınmış ayrıca bir məmləkətdir. Bu məmləkətin sakinləri bir ab-hava ilə dolanır, eyni əhval-ruhiyyə ilə yaşayır, hər kəsin hər bir dəqiqəsi Allahın zikri ilə keçir. Bu məmləkətdə hər kəs pəhrizkardır. Bu məmləkət əhlinin əməlinin saflığı, paklığı və təmizliyi ondadır ki, naməhrəm görəndə kör, ədəbsiz və əxlaqsız söhbətdə lal, özgə barədə xoşa gəlməz söz və qeybət eşidəndə kar olur. Bu yerdə hamının həyatı zahirən bir-birinə oxşayır. Amma bu zahirən belədir. Hər kəs hər an Allahı ilə təkbətək və ibadət halında sayılır. Allahına imanının gözü ilə baxır, qəlbinin gözü ilə söhbət edir. Bugün də sizinlə qəlbən söhbət etmək üçün verilişimizə qonaqlarımızı dəvət etmişik. Beləliklə ilk qonağımızı təqdim edirəm. İlk qonağımız əxlaq ustadı Rıza Əzizoğlu. Buyurun. Xoş gördük. Və növbəti qonağımız gənc xanəndə Alış Həmzəyev. Allah, xoş gördük, xoş gəlmişsiniz. Növbəti qonağımız şair Bəhruz Əliyev. Xoş gəlmişsiniz. Və istərdim ki, musiqiçilərimizi təqdim edim. Tarda Səxavət, kamançada Elman, piyanoda Mustafa. Xoş gəlmişsiniz sizdə. Hörmət tamaşaçılarımız, bildiyiniz kimi bugünkü mövzumuz Ramazanla bağlıdır. Qısa reklam fasiləsindən sonra bu mövzuya aydınlıq gətirəcəyik. Çalışın, bizdən ayrılmayın. Verilişin baş sponsoru Dəfnə Şirniyyat Evi. Dəfnə Şirniyyat Evi olaraq sizləri salamlayırıq. Ad günü, toy və nişan mərasimlərinizdə bizim dadlı və keyfiyyətli şirniyyatlarımızdan dada bilərsiniz. Şəhərimizdə 4 ünvanda yerləşən Dəfnə Şirniyyat Evində retro, euro, həmçinin şəx şirniyyatları və digər çeşitlərimizlə xidmətinizdəyik. Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Diqqət, diqqət! Nuray House MTK-dan Xırdalanın mərkəzində çox sərfəli ipoteka təklifi. Hazır binada yalnız may ayının sonuna kimi kampaniya. İlkin ödəniş 4600 manat olmaqla ayda 351 manat. Tək şəxsiyyət vəsiqəsi ilə hazır binadan mənzil sahibi ola bilərsiniz. Ünvan, Xırdalan şəhəri, Heydər Əliyev prospekti 263. Mən sizin hər birinizə öz təşəkkürümü, öz minnətdarlığımı bildirirəm ki, bizim dəvətimizi qəbul etdiniz, bu verilişdə iştirak etdiniz. Hər birinizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, gəldiniz. Elə hac istərdim, vaxt itirmədən mövzumuza keçərdik. Bilirsiniz ki, bugünkü mövzumuz Ramazanla bağlıdır, mübarək Ramazan ayının gəlişi ilə bağlıdır. Oruc sözü nədənsə uzaqlaşmaq, nədənsə qorunmaq deməkdir. Biz o nələrdənsə uzaqlaşdıqca, nələrdənsə qorunduqca, nələrəsə yaxınlaşırıq, nələrəsə sahib olurukmu? Bismillahirrahmanirrahim. Əvvəla onu nəzərinizə çatdırım ki, mübarək Ramazan ayı Allah Taalanın insanların xoşa gəlməz şeylərdən, hamısından, cəhənnəmdən tutmuş dünyada olan nöqsanlıq, problem, hər bir şeylərdən, xüsusilə də insanın əsas düşməni olan nəfsdən və şeytani qüvvələrdən qurtulması və kamal aləminə, kamal məqamına yetməsi ayıdır və insanın Allaha yaxınlaşma ayıdır. Orucluq bizi nəydən qurtarır və nəyə yaxınlaşdırır? Bildiyiniz kimi, insan iki cəhətli varlıqdır. Yəni, biz həm maddi cəhətə malikik, həm ruhani cəhətə. Mələklər yalnız ruhani cəhətə malikdirlər. Mələklərdə cismani, maddi cəhət yoxdur. Amma insanlar həm maddi, həm mənəvi cəhətlər. Amma heyvanlarda isə bunun əksi olaraq, insanın əksi olaraq
mənəvi tərəf yoxdur. Yəni yalnız cismani tərəfdir. Yəni bu baxımdan biz nəzərə alanda görürük ki, insan kamillik və dəyərlərə qovuşma cəhətindən bu ayda özünü paklamalıdır. Yəni çirkinliklərdən onu zəlalətə, alçaqlığa və pis şeylərə sürükləyən şeylərdən uzaqlaşmalı və yaxşı işlərə, yəni nəfsinin saflaşmasına, əxlaqa gətirib çıxarmalıdır. Və onu da deyək ki, bu ki dedi ki, insan iki tərəfli, yəni iki cəhətli varlıqdır. Yəni heyvanlar yalnız heyvani hissəsi var. Təsəvvür edin ki, Qurani Kərimdə Allah Taala necə vəsf edir insanı? Həzrəti Musa əleyhissalamdan Firon soruşanda ki, ey Musa, sizin Rəbbiniz kimdir axı? Həzrəti Musanın gözəl bir cavabı var. Həzrəti Musa əleyhissalam buyurur ki, Rəbbunəlləzi əta kullə şeyin xalqəh zümmə hədə. Bizim Rəbbimiz o kəsdir ki, hər bir yaratdığına yaşaması üçün nə lazımdırsa hamısını verdi və onları hidayət etdi. Yəni, insandan başqa bütün varlıqlar hidayət yolundadır. Amma insan üçün nə deyir? İnsan üçün Dəhr surəsində, 76-cı surədə Qurani Kərim buyurur ki, İnna hədəynahu səbil, imma şakirən və imma kəfura. Biz insana yolu göstərdik. İstər şükür eləsin, istər küfr eləsin. Yəni, insan ixtiyar sahibidir. Deməli, islah eləmək, özünü düzəltmək insana aiddir, heyvana aid deyil. Məsələn, yırtıcılıq canavarın, şirin, pələngin yaşayış sütunlarındandır. Heç kim ona canavara, şirə, pələngə deyə bilməz ki, ay canavar, bəsdir, gəl özünü islah elə, yırtıcılıqdan uzaq ol. Bunu heç kim deyə bilməz. O deyəcək ki, yırtıcılıq mənim həyat sütunumdur. Mən bunun vasitəsində, əgər yırtıcılığım olmasa, mən məhv olaram. Yəni, bu sualınızın məqsədi, yəni cavabı bundan ibarətdir ki, Allah Taala orucluq ayını insanın özünü islah eləməsi, düzəltməsi üçün qərar verib və bu da insanın azad olduğunun əlamətidir. Yəni, azaddır insan nə də onun seçimdə. Bütün heyvanlar hamısı birbaşa olaraq hidayət olublar istər-istəməz. Amma insan azaddır. İnsan nəfsin çirkinliyindən uzaqlaşmalı, nəfsin paklığına, çünki Allah Taalaya yaxınlaşmaq üçün nəfsin paklığı lazımdır. Qurani Kərimdə Allah Taala gah bir and içir, gah iki and içir, hansı mətn mövzunu deməkdən ötürü bir surə var, Şəms surəsi. Allah Taala 11 dəfə and içir. Və 11-ci and elə insanın özünədir. And olsun ay insan sənin canına və bu canı yaradana. Kim nəfsini təmizlədisə, o nicat tapdı. Kim bulaşıq saxladısa, o bədbəxt oldu. Yəni, insan bu ayda paklanmalıdır. Çirkinliklərdən, cəhənnəm odundan uzaqlaşmalı və paklığa, cənnətə doğru yaxınlaşmalıdır. Və onu da deyim ki, İmam Musi Kazım əleyhissalamdan çox gözəl bir hədis var. İmam buyurur ki, İnne semene abdanakum el cenne. Fela yubayi'uha min duniha. Deyir ki, sizin cisminizin, bədəninizin qiyməti cənnətdir. Özünüzü cənnətdən ucuz şeyə satmayın. Yəni Ramazan ayı insanda elə bir dərk, elə bir şuur yaradır. İnsanın özünü islah eləməyə səy eləməsi nəticəsində onda bir qəflətdən ayılma yaradır ki, insan deyir ki, mən bu nə alverdi eləyirəm? Bu cür dəyərli şəxsiyyətmi, bu cür dəyərli mənliyimi mən nəyə satıram axı? Və deməli, insan o heyvani xasiyyətlərdən, heyvana oxşamaqdan uzaqlaşır və əsl insani kamal simasına çatır. Və sonda sualın sonu olaraq onu deyim ki, bizim çox böyük alimlərimizdən olub, 8 əsr təxminən bundan əvvəl yaşayıb, Şeyx Şəhabəddin Suhrəvərdi. Çox dahi şəxsiyyət olub, 38 yaşında onu şəhid ediblər.
fəlsəfə ilə maraqlandığı, fəlsəfə ilə məşğul olduğunu günə görə və ondan işraq fəlsəfəsi deyilən bir məktəb qalıb. İndiyə qədər dünyada yaşayır o məktəb, o fakültə var bir sıra dünyanın məktəblərində, universitetlərində. Suhrəvərdi deyir ki, mən insanı tərif etməkdən imtina edirəm. Çünki insan elə bir varlıqdır ki, ucalanda elə ucalıqlara ucalır ki, onun nəhayətini görmək mümkün deyil. Amma alçalanda elə alçaqlara alçalır ki, ondan alçaq heyvan tapmaq mümkün deyil. Biz bir yırtıcılıqdan danışdıq, canavardan danışdıq. Canavar da insan yırtıcılaşanda elə olur ki, canavar onun yanında heç nə olur. Kim erməni yırtıcıları kimi ola bilər ki, hücum eləsin haqsız yerə başqasının torpağına, onlarla şəhəri, kəndi alsın, qəsəbələri alsın, neçə-neçə insanı şəhid eləsin, günahsız insanları, girsin şəhərə, Xocalıya, Xocalıda o cür cinayətkar hərəkətlər eləsin, kimisinin qulağını kəssin, kimisinin başını, gözünü çıxartsın. Bu yırtıcılıq, İnsan yırtıcılaşını görürsünüz ki, əgər özünü islah eləməsə, gör, hara gedib çatır. Və yaxud sancmaq dedi ki, sancmaq dişləmək əqrəbin özünün müdafiə eləməsi və həyat mexanizmidir. Ancaq insanlar var, yazarlar var, jurnalistlər var ki, öz iti ancaq o insan sancan, qəlb sancan yazıları ilə millətin əleyhinə, xalqın əleyhinə, peyğəmbərin, imamların əleyhinə, haqqın əleyhinə necə də yazıb, necə insanları narahat eləyirlər. Yəni, bax, insan bu heyvana çevriləndə əsfələ safilin ən aşağıda olur. Bu ən aşağıdan, ən çirkinlikdən orucluq ayı insanı gətirib ən paklığa, insan zirvəsinə çatdırır. Çox sağ olun bu gözəl fikirlərinizə görə. Allah sizdən razı olsun. Allah elimizə bərəkət versin inşallah. İstərdim ki, verilişimizin bu anında Alış qardaşımdan bir gözəl musiqi eşidərdik, dinləyərdik. Alış mümkünsə. Rəhnimə duyar, yar, yar, yar. Rəhnimə duyar, yar.
cümle iman ehline zeynül bayat Bağırı Cevher Ali Musa Rızan sevmişem Yar aman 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 ay Can yar aman aman Can Men ezelden Men ezelden Nur Pakin Mustafa'nı sevmişem Şah-ı Merdan Şir Yazdan Mürteza'nı sevmişem Yox mənim canımda qorxulu Ateşin İranidən Yox mənim canımda qorxulu Ateşin İranidən Çün Həsən Xunlu Hüseynin Kərbəlanı sevmişəm Rəhnuma duyayan cümlə iman əhlinə zeynül bağ Bakiri Cəfər Ali Musa Rıza Sevmişem Hem təqidir, hem nəqidir Hem İmam-ı Əsqəri Ey Füzuli Ey Füzuli Sidq ilə Sahib zaman Sevmişem ay aman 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 Ay aman aman Yar aman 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 ey Ey Zeynep ez Ay Sağ ol qardaş, bu gözəl ifaya görə çox sağ ol. Allah səsinə, nəfəsinə bərəkət versin. Verilişin baş sponsoru Dəfnə Şirniyyat Evi. Dəfnə Şirniyyat Evi olaraq sizləri salamlayırıq. Ad günü, toy və nişan mərasimlərinizdə bizim dadlı və keyfiyyətli şirniyyatlarımızdan dada bilərsiniz. Şəhərimizdə 4 ünvanda yerləşən Dəfnə Şirniyyat Evində retro, euro, həmçinin şəx şirniyyatları və digər çeşitlərimizlə xidmətinizdəyik. Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Diqqət, diqqət! Nuray House İmtikadan Xırdalanın mərkəzində. Çox sərfəli ipoteka təklifi. Hazır binada, yalnız may ayının sonuna kimi kampaniya. İlkin ödəniş 4600 manat olmaqla, ayda 351 manat. Tək şəxsiyyət vəsiqəsi ilə hazır binadan mənzil sahibi ola bilərsiniz. Ünvan, Xırdalan şəhəri, Heydər Əliyev prospekti 263. Hadi istərdim ki, növbəti sualımıza keçərdik. Müdriklər deyirlər ki, oruç qəlbə rahatlıq verir. Oruç tutarkən belə bir hal, yəni qəlbinizdə rahatlıq hiss etmişsinizmi, hiss edirsinizmi? Bizim bu cür belə bir suala mövzumuz var bu sualla bağlı.
insanların, yani her bir şəxsa ait olduğu için bu sorğunu biz küçədə keçirmişik, insanların fikrini öyrənmişik ki, görək bunlar her bir insan öz qəlbində bu rahatlığı hiss edir, etmir. Buna münasibəti baxaq, bildirək inşallah. Ramazan şəhrin. Düzdür, yay aylarında bir də çətinlik olur oruçluqda. İstidir hava biraz, o şeytan əməlli adamı sıxır. Həm də ki, şəhərdir, xaricilər də tökülüb, göz zinası çoxalır. Başa düşdüyüz. Hələ bir cür geyinir. O istəsimiz orucu pozur. Həm də ki, bir de internet çıxıb, telefonla özü ilə də oynamaq, o səni orucluqdan çıxar. Başqa, çox şey var, prosta demək olmur adam. Gəl, fikirləşə. Sağ ol. Əlbəttə ki, qəlblərimiz bu ayda təmizdə qoruyub saxlamalıdır. Bir də çalışaq ki, Allaha çox ibadət eləyək. Arzulayıram ki, bütün Azərbaycan xalqına, nəinki Azərbaycan, müsəlman xalqına dözümlü olsunlar, ibadətlərindən qalmasınlar, orucdan tutsunlar, ibadətlərini etsinlər və yaxşı əməllərindən qalmasınlar. Orucluq ayında insanlar bir nizama daxil olurlar. Yəni bir nizamlanır bütün onların hərəkətləri. Onların gün ərzində adət-ənənələri, həyat tərzləri hamısı nizamlanır. Bax bu nizamlanma həyatımızda mən deyərdim ki, çatışmayan bir şeydir. Hal-hazırda insanların həyatında, hamımızın həyatında bu çatışmayan bir fəaliyyətdir ki, bu nizam intizam yoxdur, pozulub. Allahın buyurduğu şeylər isə məncə daha da artar imanlanar. Haram buyurduğu şeylər qaçsa, düzdür, çətin olsa da, gənclər üçün daha da bir çətin olsa da, bu daha gözəl olar. Yəni kitablardan, hətta Quranla, hədislərdən oxusaq, qəlbimizin möhürünü atsaq, şeytandan qaçsa, öz nəfsimizdən qaçsa, pis əməldən qaçsa, iman artdıqca Allahın dedinə daha da yaxınlaşmaq olur. Hacı, bu müxtəlif fikirlər idi gördüyünüz kimi. Bəs dinimizin buna münasibəti necədir bu suala, bu məsələyə? Mən indi suallarda bir neçə şey fikrimə düşdü və qeyd də elədim. Deməli, insana rahatlıq gətirən şeylərdən biri təbii ki, mübarək Ramazan ayı və Ramazan ayının hökmlərinə riayət eləməkdir. Yəni, əvvəla hər şeydən qabaq bunu nəzərdə saxlamalıyıq ki, mübarək Ramazan ayını əzəmətli edən yalnız oruç tutmaq deyil. Yəni, oruç tutmaq mübarək Ramazan ayının hökmlərindən biridir. Mübarək Ramazan ayında Allah Taala tərəfindən tövsiyə olan hökmlərdən biri də budur ki, insanlar oruç tutsunlar. Yəni, sübh namazından məğrib, yəni şam namazına qədər yemək, içmək, cinsi əlaqə, Allahın Peyğəmbərinin adına yalan danışma, qatı tozun boğaza yetişməsi və s. 8, bəzilərinə görə 9 orucu batil edən şeylərdən çəkinsinlər. Bu, amma mübarək Ramazan ayının əsas hədəfi Quran-ı Kərimin nazil olmasıdır. Quran-ı Kərimin nazil olması mübarək Ramazan ayının əsas qayəsi və hədəflərindəndir. Və burada çox şeylər deyildi bu sözlərdə, yəni epizodlarda. Deməli, bu barədə bir neçə şey demək olar, xülasə olaraq. Birincisi budur ki, insan bu ayda nəfsini saflaşdırmalıdır, özünü düzəltməlidir ki, bununla rahatlıq tapa bilsin. Və dedilər ki, bu narahatçılıqdır, insanlar çıxır şəhərə, görür, nə bilim, naməhrəmləri, istər qadınlar, kişilər, istər kişilər və s. belə təbiidir ki, bu mümkün olan bir şeylərdəndir və bunu cilovlamaq lazımdır. Hədislərimizdə var ki, günlərin birində sevimli Peyğəmbərimiz yolla gedirdi, gördü ki, bir dəstə gənc ağır bir daşı qaldırmaq üçün yarışa girişiblər. Möhkəm bir daşdır, qaldırır görə kim qaldıra biləcək, kimsə qaldırır, biraz gücü çatmır, buraxır, sən keçəkil bir yana, o birisi gəlir. Peyğəmbəri görəndə hamısı dayandılar, təvazökarlıq elə Peyğəmbərin qarşısında salam verdi Peyğəmbər onlara. Onlar da Peyğəmbərimizin salamının cavabını aldılar. Peyğəmbərimiz buyurdu ki, övladlarım, siz ki güc sınama ilə məşğulsunuz, bu yaxşı bir işdir, yəni onları təşviq elədi. İdmandır, idman sağlamlıq rəmzidir və təbiidir ki,
el məsəli var. Sağlam ruh sağlam bədəndədir. Amma Peyğəmbərim deyir ki, amma bunu da yaddan çıxarmayın ki, əşcəun nas mən qələbə həvahu. İnsanların ən şücaətlisi, ən qüvvətlisi öz nəfsinin istəklərinə qalib gələndir. Quran ki buyurur təqvalı olun və oruclu qayının hədəfində Biyaq dedi ki, mübarək Ramazan ayının ilə əlaqədar ən mühüm oruclu qayəsində Allah Taala sonda buyurur hədəfi ki, bu qədər şeylər orucluq nədən ötürüdür? Bütün ümmətlərə də yazılıb, sizə də vacib edilib. Bəlkə təqvalı olasınız. Təqvalı olmaq bu demək deyil ki, biz gedək evdə oturaq, qapını bağlayaq, evdən çölə çıxmayaq. Deyirlər ki, filan kəs var, çox mümin adamdır, evdən çölə çıxmır. Evdən çölə çıxmağı müminlik deyil ki. İnsan ictimai varlıqdır, insan cəmiyyətin içində olmalıdır. Təqvalı o adamdır ki, cəmiyyətin içindədir və günah eləmir. Bu mərhəliyə də insan özünü gətirib çıxarmalıdır. Bu birinci qeyd ki elədim. İkinci məsələ budur ki, insan bundan ötürü əziyyət çəkməlidir. Əziyyətsiz həyatda heç nə yoxdur. Heç nə halal yerində, oturduğun yerdə kamilləşə bilməz insan. İnsan səy göstərməlidir və bunu nəzərdə saxlamalıdır ki, əxlaqdan mühüm əxlaqın fəlsəfəsidir. Əxlaqdan mühüm, niyə fəlsəfə mühümdür, əxlaqın fəlsəfəsi? Çünki əxlaqın fəlsəfəsi əxlaqın niyəliyini insana çatdırır. Məsələn, insanlar görür ki, nə qədər insanlara qeybət edirlər. Qeybət etmək, ya bayaq qardaş dedi ki, epizodda ki, göz zinası orucu pozur. Bunlar orucun zahirini pozmur, hökmü insan oruç tutmuş sayılır. Amma orucun səhihliyi ilə iş bitmir. Orucun Allah dərgahında qəbul olması məsələsi var. Orucluğun Allah dərgahında qəbul olmasına maniyədir insanın gözlə günah işlətməsi. Eləcə də qeybət eləmək. Qeybət eləmək böyük günahlardandır və insanların bir çoxlarının tərk edə bilmədiyi şeylərdəndir. Niyə tərk edə bilmirlər? Çünki onun fəlsəfəsindən xəbərləri yoxdur, əxlaq fəlsəfəsindən. Məsələn, sevimli Peyğəmbərimiz buyurur ki, Əl-qeybətu cuhdul aciz. Qeybət etmək aciz adamın, yəni cəsarətsiz və qorxaq adamın işidir. Əgər bunun cəsarəti olsa, həmin adamın üzünə deyər də, dalıcan niyə danışır? Gələndə görüşür, gülüş gülür, gözəl sözlər deyir, gedəndən sonra başlayır onun əleyhinə qeybətini eləmək. Və yaxud təkəbbüllü adam. Təkəbbüllük Peyğəmbərimiz buyurur ki, elə bir təkəbbüllü adam yoxdur ki, o özü özündə özünün nə qədər alçaq olduğunu bilmir. Özünün alçaqlığını örtbastır eləməkdən ötürü, bu elə bilir ki, təkəbbüllüklə bu çətinlikdən çıxa bilər. Və üçüncüsü, dayı dedi ki, mən nizam intizam yoxdur, şikayətləndi. Orucluq ayı, mübarək Ramazan ayı insanın nizam intizamlı olmasında çox böyük önəm verir. Nə cəhətdən? Əvvəla namazları cəhətindən, sübh namazını hamı qoruyur ki, imsak vaxtı. Artıq beyinlərə yetişdirir. Hamı bilir ki, oruçmaq istəyən insan vaxtı neçədədir? Dəqiqəni izləyir. Bir dəqiqə qalmışa qədər dişimi şotqalaya bilərəm, bir dəqiqə fırçalaya bilərəm, bir dəqiqə qalmışa qədər ağzımda birdən su içə bilərəm. Dəqiqəni gözləyir. Eləcə də axşam. Axşam orucu açmaq üçün neçə dəqiqə qalıb? 36-dır, o gün 37-dədir. O dəqiqə insanda o nizam intizam yaradır. Eləcə də iftar qonaqlıqlarında. Qonaqlığında gəlib insanlar oturublar, hamı oturub yeməyi gözləyir. Acından ölür, yemək vaxtıdır, gözləyir ki, hə, azan verilmir, yox, 2 dəqiqə var, gözləyin, ha, gözləyin. Keçmədi, yox, biri keçdi. Yəni, bu artıq, yəni, belə bir araşdırma hətta aparsaq ki, ən çox insanlar, ən az aylarda qəzalar ki, veriblər sübh namazını, ən az hansı ayda gəlib çıxacaq mübarək Ramazan ayı. Ramazan ayında çox nadir adam tapılar ki, sübh namazını qəzaya versin. Bu da insanda istər-istəməz nizam, intizam yaradır. Yəni, Ramazan ayının bu cür gözəl və bu başqa təsirləri də var. Başqa dair qeyd elədi. Orada da, deməli, bu ay həm də insana kömək edir ki, insan özü barədə düşünsün. Çünki bilir ki, bu təkcə səhli ilə iş bitmir. Oruculuğun qəbul olması məsələsi də var. Və statistikaya görə, statistika aparılıb, bütün müsəlman ölkələrində Ramazan ayında cinayətkarlıq
ve xətakarlıq, inzibati xətalar en aşağı seviyeye inir. Minimum seviyeye inir. Bu neçə dənə ölkədə 51 ya 52 ölkədə tədqiqat aparılıb. Hamısında mübarək Ramazan ayında en aşağı seviyede olduğu gözü. Deməli, insanların etiqadından da yoksa bunların belə halsızlıq deyim. Yoksa qıdalanmadıq da beyin yaxşı işlemi. Düzdür, olan... təbiidir. Peygamberimiz buyurur ki, şeytanın hərəkət eləmə yollarından biri sizin damarlarınızdır. Aclıq və susuzluqla o damarları sıxın. Aclıq və susuzluqla o damarları daraldın. Yəni bu müxtəlif səbəblər var. Bunun bir səbəbi var. İkinci səbəb budur ki, cəmiyyətdə hamı orucdur, hamı xətadan çəkinir. Bu özü bir böyük təsirə balikdir. Günah qabarır. Əlbəttə, hə, qabarır. Bu özün təsiri var. Üçüncü, bu insan ehtiyat edir ki, mən bu qədər əziyyət çəkmişəm, niyə günah eləyim, günah eləyim, orucum qəbul olmasına problem yaransın, əziyyət çəkib tuturam bu orucluğu. Yəni bu bir səbəbdən deyir, o səbəblər hamısı toplaşır, amma mən bunların ən mühümünü, cəmiyyətin hamısının, yəni əksəriyyətinin daha doğrusu bu işdə iştirak eləməsidir. Oruç tutmak ve hatalardan uzak olmak, qeybət eləməyə həmişə, hə, ümum bəşəri işler, ictimai işler həmişə insana çok büyük, misli beraber olmayan bir faydalar getirir. Peygamberimizden soruşulur ki, ya Resulallah, mübarek Ramazan ayında en yaxşı insan kimdir? En Allah'ın sevimlisi kim olur? Peygamberimiz buyurur ki, o şəxs ki, en fəunnaz linnaz, insanlara daha çok fayda verir. Və bu mübarək ayında, mübarək Ramazan ayında biz çalışaq və Allah Taala'dan istəyək ki, insanlara xeyir vermə səadətinə nail olaq. İnşallah, inşallah. Çox sağ olun hazırlı gözəl fikirlərinizə görə təşəkkür edirəm. Mən istərdim ki, gözəl şairimizdən bir şeir dinləyərdik mümkünsə. Dünya seni aldattı beşer, bir haber oldun. Dünya seni aldattı beşer, bir haber oldun. Sandın ki bu dünyaya gelip bəxtəbər oldun. Yerden göğe kaldırdı seni cazibesiyle, göğden yere çırpanda yaman derbeder oldun. Şöhretle, vazifeyle gözelleşti gözünde, uydun bu gözelliklere çok eybecer oldun. Dünyaya olan sevgi seni her yola çekti. Dünyaya olan sevgi seni her yola çekti. Sen hile nedir bilmez idin, hilegar oldun. Mal mülkele tutti gözüvi, mezlumi ezdün. Mal mülkələ tutdi gözüvi, məzlumi əzdün. Rişxənd elədün yoxsula, ondan bətər oldun. Bir dəfə nökər olmadın Allah qapısında. Bir dəfə nökər olmadın Allah qapısında. Ömrün boyu öz nəfsüvə uydun, nökər oldun. Evladı bəşərsən, şükür et Tanrı və bəhruz. Bir gün deməsünlər sənə, nankör bəşər oldun. Bir gün deməsünlər sənə, nankör bəşər oldun. Çox sağ ol, Allah var olsun. Var olsun. Allah sana sağ olasın. Allah qələminə bərəkət versin, elinə bərəkət versin inşallah. Verilişin baş sponsoru Dəfnə Şirniyyat Evi. Dəfnə Şirniyyat Evi olarak sizleri salamlayırıq. Ad günü, toy ve yaşam mərasimlerinizden bizim dadlı ve keyfiyyatlı şirniyyatlarımızdan dada bilirsiniz. Şəhərimizdə 4 ünvanda yerleşen Dəfnə Şirniyyat Evində retro, euro, həmçinin şərq şirniyyatları ve diğer çeşitlerimizle xidmətinizdəyik.
Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Diqqət, diqqət! Nuray House MTK'dan Xırdalanın mərkəzində. Çox sərfəli ipoteka təklifi. Hazır binada, yalnız may ayının sonuna kimi kampaniya. İlkin ödəniş 4600 manat olmaqla, ayda 351 manat. Tək şəxsiyyət vəsiqəsi ilə hazır binadan mənzil sahibi ola bilərsiniz. Ünvan, Xırdalan şəhəri, Heydər Əliyev prospekti 263. Belə deyirlər ki, oruç tutan adam bəzi məqamlarda kör, bəzi məqamlarda lal, bəzi məqamlarda isə kar olmalıdır. Bunu necə başa düşmək olar? Qısa bir surətimiz var, izləyək, inşallah davam edərik. O nimətlərdən, bütün göz baxmaqlarda, gözlə baxmağı da özümüzə qadağan eləməliyik. Orucluqda, Ramazan ayında, mübarək ayda belədir ki, oruc tutanda şeytanın əli qolu bağlanır. Və insanlar öz nəfsi ilə baş-başa qalır. Öz nəfsi ilə mücadiləyə qalır. Və lav, kar, kör Allahın haram buyurduqlarından, onlardan qaçmaq üçün, onlara baxmamaq üçün kör, onlardan danışmamaq üçün lav, onları dinləməmək üçün kar olur. Və imanı Allaha dinləyir, Allaha görür, Allaha eşidir, Allahdan danışır. Bu bəsirət anlayışına gəlir. Yəni, insanlar Allaha, Allah dostu olmağa daha çalışırlar, imanlı. Allah Quranda buyurdu ki, mümin olmağa çalışırlar. Orucluqdan kənar aylarda insanlar ətraf mühitə olan münasibətlərini bildirərkən, yalana da imkan yaradırlar, burada yalan da olur. Onlar artıq pis sözlər də eşidə bilirlər. Yəni, bilirsiniz, o pis əməlləri qəbul etməyə məcbur olurlar və pis əməllərin içində olurlar. İçində bəzən iştirak edirlər. Amma orucluq ayının fəziləti ondadır ki, onlar lal da ola bilirlər, kar da ola bilirlər, kör da ola bilirlər. Yəni, pis əməlləri görməkdən uzaqlaşırlar. Hələ boşa düşürəm ki, yəni insan çalışmalıdır ki, pis əməllərindən uzaq durmalıdır və doğru yola seçim etməlidir. Çalışaq ki, bizim uşağımızda bir balaca məhəbbət və sevgi başa düşülməyiz tapılmalıdır. Əgər biz insanlar bir-birimizə başa düşsək, rahatçıq olar, düzgünlük aləmində sərgəzəhmanımız olar və onu da deyim ki, hətta Quran-ı Kərimdə də yazılıb ki, insanlar pis əməllərlə çəkinsinlər və indi... Hacı, bu müxtəlif fikirli insanların fikirləri idi. Dinimizin buna olan münasibətini izah edərdiniz mümkünsə. Bəli, onu deyək ki, lal, kar, kürdan məqsəd təbii məcazi mənalardır. Yəni, Quran-ı Kərim təsəvvür edin ki, bir ayıya baxırıq Taha surəsi. Quran-ı Kərim buyurur ki, o şəxs, yəni günahkar şəxsdən söhbət edir, deyəcək, İlahi, mən niyə kör halda məhşərə gəlmişəm? Mən ki, dünyada, yəni yeryüzündə, dünyada yaşadığım həyatda görürdüm. Yəni, kör deyil idim axı, kör ne halda, nə üçün mən məhşərə gəlmişəm? Başqa bir ayədə Quran-ı Kərim buyurur ki, ey insan, bugün sənin gözün çox itidir. Da baxırsan ki, zahirdə belə baxanda ziddiyyətə bir oxşayan bir şey çıxır insanın arasında, amma halbuki elə deyil. Söhbət bundan gedir ki, bu dünyada günahlar insanı kör edir. Nəyin körü nedir? Haqqı görməyə kör olur. Günahlar insanın gözünün qarşısında, haqqın qarşısında olan bir pərdə yaradır. Haqqı, həqiqəti, düzlüyü görə bilmir. Ancaq bu dünyada günahdan uzaq olan, özünü saflaşdırmış insanlar ahirət gününə iti gözlə gəlirlər. Nə üçün? Çünki onların gözləri bu dünyada itilənib. Əmir əl-Möminin əleyhissalam buyurur ki, əgər mənim gözlərimin önündən bütün pərdələr götürülsə, mənim yəqinimdə zərrə qədər dəyişiklik olmayacaq. Yəni, bu həmin bu dünyada o məqama çatıb. Və deyir ki, insanın ən çox işlətdiyi günahlar həmin bu üç görmə, eşitmə və danışma ilə baş verən günahlardır. Və bayaq dedik ki, 119 günah
ancaq dildən törənir. Yalan danışmaq, qeybət eləmək, söyüş söymək, böhtan atmaq, yalan şəhadət vermək 119 günah. Qulaq ilə işlədilən günahlar hansıdır? İnsanın harama qulaq asması. Fərqi yoxdur, haram mahnının haramı olsun, danışığın haramı olsun. Hər bir haram qeybətin özünə qulaq asmaq haramdır. Bu və gözün körlüğündən məqsəd, insanın gözünü harama aparan, yəni, bayaq dedilər, gözün zinası, belə cəmaat arasında bu kəlimə məşhurdur, bu cür təbir. Yəni, insan ona qadağan olmuş şeylərə baxmasın ki, onda həqiqətən insan günahdan bu şəkildə amanda olar. Və Həzrəti Loğman əleyhissalamın öz oğlunun nəsiyyətlərində belə bir söz var. Deyir ki, ey oğlum, mən 400 peyğəmbərin xidmətində olmuşam və o 400 peyğəmbərdən sənə 4 cümlə deyirəm həyatına şuar elə bu cümləni. 1. Namazda qəlbini qoru. Namazda ən ehtiyatlı ol, qəlbin Allahın qarşısındadır. Onu bilginən, qəlbini qoru. 2. Süfrədə, başqa bir hədisdə, başqa bir sənəddə, birində süfrədə gəlib, birinə səfərdə gəlib o kəlmə. Səfərdə və yaxud süfrədə boğazını qoru. Yəni, süfrədə elə nəyə gəldi, əlini atma, abrını aparma, o yemək ki, sənin qarşına qoyulub, oradan ye, başqasının yanında yemək. O qara rəng nədir, ondan bir dənə verin, baxaq. İnsan yeməyə görə gərə abrını aparmasın, boğazını qoru. Üçüncü, başqasının evində gözünü qoru. Cəmatın evinə gedmirsən, gözünə ona bara baxma. Gözünü qoru. Və dördüncü, insanların arasında olanda dilini qoru. Dilindən ehtiyatlı ol. Bu odur. Başqa bir cəhətdən insanların mehribançılığı deyirlər ki, günahdan amanda qalsın, insanlar mehriban olsun. İnsanların mehriban olması üçün bayaq dedik ki, əxlaqdan mühüm əxlaqın fəlsəfəsidir. Ramazan ayı öyrədir insanlara ki, mehriban olaq. Bax, həmin bu günahdan qorxuruq ki, günah eləməyə ki, bizim orucumuz hədər getməsin. Xanım Fatimə Zəhra demişkən, insanların elələri var ki, oruculuqdan onlara qalan nəsib ancaq aclıq və susuzluqdur. Bunlardan olmaqdan çəkinməkdən ötürü biz günahdan bacardıqca bu ayda daha çox çəkinirik. Və elə eləyək ki, bu ruhiyyəmizi həmişə saxlayaq, başqa aylarda da bunu tətbiq eləyə bilək. Və sonda onu da deyim ki, mübarək Ramazan ayı insana öyrədir ki, insan fədakarlıq eləsin. İnsan fədakarlıq eləməsə, insanlığı başa düşməyib, dərk eləməyib. Əmir əl-Möminin Əli əleyhissalam evdən çıxmışdı, Mədinədən kənara getmişdi. Səhər uşaqlar durdular evdə, gördülər ki, imam yoxdur. Soruşdular, bəs imam atamız hardadır, xəbər çıxmadı. Bir nəfər xəbər gətirdi ki, Əmir əl-Möminin Əli əleyhissalam şəhərin kənarındadır və quyu qazır. Və imamın övladları, İmam Həsən, İmam Hüseyn və xanım Zeynəb və bir neçə nəfər də onlarla birlikdə gəldilər, gördülər ki, Əli əleyhissalam düşüb quyunun içinə, özündən daha hündür bir torpaq var, yəni özün başı artıq aşağıdadır yerdə, qazır və bu anda qəmbərə deyir ki, qəmbər əlimdən tut. Qəmbər əleyhissalam əlindən tutur, dartır əleyhissalamı və qavuşur, görürlər ki, su gəlir. Aşağıdan su gəldi, Mədinə cəmaat da yığılışır. Həsən Hüseyn sevinir, xanım Zeynəb sevinir, sevinirlər ki, atamız su çıxartdı, atamız su çıxartdı uşaqkən. Bu vaxtı Əli əleyhissalam buyurur ki, mənə bir kağız gətirin, bir qələm. Kağız qələm gətirirlər, İmam Qabaləni yazır. Qazdığım bu quyu bütün Mədinə əhalisinə vəqf edilir. Qazdığım bu quyu bütün Mədinə əhalisinə vəqf edirəm. Bunu vəqf edir, yəni hamınındır bu su. Ona dedi ki, bu ay insanlara xidmət ayıdır. Allah Teala bu ayda bizi öz qonaqlığına çağırıb, mənəvi qonaqlığa çağırıb bu ayda və çalışaq doğrudan Allah Taalanın süfrəsindən doğrudan mənəvi qidalar alaq və onu deyim ki, mənəvi qidalardan məqsəd insanın ancaq batini ilə əlaqədar deyil. Yəni, bəli, bu qərb məktəbində, şərq məktəbində mənəviyyat maddiyatın, cismin əks tərəfi kimi başa düşülür. Amma
İslam dinində mənəviyyatdan məqsəd insanın yalnız mənəvi cəhəti deyil. Mənəviyyatdan məqsəd insanın ruhani və mənəvi aləminin onun real həyatında, həqiqi həyatında təzahür etməsidir. Ki Allah Taala'dan istəyə ki, bu ayın bərəkətindən, bu ayın fayda, hikmət və xeyirləri bizim cismimizdə, rəftarımızda, hərəkətlərimizdə təzahür eləsin. Çox sağ olun, çox şükür. Siz də sağ olun. Sağ olun, minnətdarım. Gözəl şairimiz, istəyərdim bir də sizdən bir şeir eşidərdik, əgər mümkünsə. Gettin eşkiyle, cesaretle yolun peygamberin. Ey ağaların ağası, yok cahanda benzerin. Sen bizim mevlamız oldun, biz de olluq nauçarın. Söyleyer aşıkların can ya Ali, mevla Ali. Aşık olduk biz sana, duysun bütün dünya Ali. Kalbimizden çıkmaz et bir vakti bu sevda Ali. Hazreti Zahra hanım senden çok eylerdi haya, ahdine sadık olup çün onda var idi vefa. Sen ataların atası oldun ey şiri Huda. O anaların anası Hazreti Zahra Ali. Aşık olduk biz sana, duysun bütün dünya Ali. Yer üzünden koy kesilsin kafirin şimrin tümü. Üzmesin zalimlerin zulmü günahsız mazlumi. Farkı koyma ahli beyte bir tutun dört masumi. Sayma üstün ya Hüseyn'dür ya Hasan'dır ya Ali. Aşık olduk biz sana, duysun bütün dünya Ali. Tapmayın can hakkı insan, gelmeyin can düz yola. Pis fikirler nansalar insanı şeytan yüz yola. Çatmak için menzile, niyetle çıksak biz yola. Söylerük evvel ya Allah, ya Muhammed, ya Ali. Aşık olduk biz sana, duysun bütün dünya Ali. Fani sen, ey bir vefa dünya, yalan dünya dağıl. Görmedi zerre vefa sende Ali tek bir oğul. Behruzun keş taksirinden, noçarındır ahvı kıl. İsmi ve layık değilse yazdığı misra Ali. Aşık olduk biz sana, duysun bütün dünya Ali. Kalbimizden çıkmaz et bir vakti bu sevda Ali. Can ya Ali, Mevla Ali. Çox sağ ol qardaş, çox sağ ol Bəhruz qardaş. Allah səni var eləsin. Təşəkkür edirəm bu gözəl şeyinə görə. Allah o ağadan bizi ayrı salmasın inşallah. Bu mübarək Ramazan ayına xatir. Arış qardaş, istərdim indi sizdən bir növbə, bir musiqi eşidərdik. Mümkünsə gəl. Hacı Əmir, təşəkkür edirəm mənə verilişə dəvət etdiyiniz üçün. Mən də öz adımdan Ramazan ayı münasibəti ilə xalqımızı, cəmi oruc tutanları, namaz qılanları bu ay münasibətinə təbrik edirəm. Çox sağ olun. Allah hər bir kəsin orucunu, namazını qəbul etsin inşallah. Mən də istərdim ki, Bəhruz qardaşımın şeirinin ardı olaraq İmam Əlidən bir gözəl ilahi mahnı səsləndirin. Buyurun, dinləyə bilərsiniz. İnşallah. Buyur qardaş.
dünyaya siddi sevap defteri olmaz. Allah eli bir nurdu onun benzeri olmaz. Dünya değilen evde ona müşteri olmaz. Ellen elinin nokerinin nokeri olmaz. Kimler elini zikrediyor nokeri elenden. Olsun elinin canına değder yandan. Kimler elini zikrediyor nokeri elenden. Kökünden kesen çünkü yalan sözle kesen hançer yemem. Andolsun elinin cana heyder yemem. Çünkü yalan sözle kesen hançer yemem. Andolsun elinin cana heyder yemem. Qardaş, çox sağ ol bu gözəl ifaya görə, təşəkkür edirəm sizə də. Artıq verilişimiz sona yetmək üzrədir. Ürəyinizdə qalacaq bir şey oldusa, xalqımıza bir tövsiyəniz buyura bilərsiniz, Bəhruz qardaş. Mən də öz növbəmdə bütün oruç tutan müsəlman bacı və qardaşlarımızın Allah dərgahında orucunun qəbul olmağını diləyirəm. Amin. Allah qəbul eləsin. Sağ ol qardaş, Allah razı olsun. Hadi bu ürəyində qalan bir şey varsa, bir deyəcəyin söz varsa. Ürəyində təbiidir, söz çoxdur, həddindən artıq çoxdur. Quran-ı Kərimdə insanın necə dəyərli varlıq olmağı haqqında Allah Teala 28 imtiyaz və dəyərə işarə edib və mənim istəyim Allah Teala'dan budur ki, Allah Teala bizi o həqiqi insanı dəyərlərə qovuşmaqda, yetişməkdə müvəffəq eləsin. İlham. Və bizim hamımızı, bütün xalqımızı, bütün oruç tutanları hamısının zəhmətini bəhrəsinə çatdırsın və insanlar doğrudan da tək qarın orucluğu tutmasınlar,
insanlar müvəffəq olsunlar, həm də mənəvi oruc, günahlardan çəkinmə orucu, göz, qulaq və başqa əzaları hamısı oruc olsun və orucluğun səhihliyindən əlavə Allah yanında qəbul olmasına da nail olsunlar. Çox sağ olun, çox sağ olun. Allah var eləsin. Ürəyində qalan bir söz varsa, istəyəcəyim varsa buyur. Mən də təbrik edirəm əziz xalqımızı, cəmi müsəlman xalqına, xalqlarına hamısını təbrik edirəm. Və Hacı, mən ilk vəfəd etsin verilişdəyəm. Sizə də uğurlar arzulayıram. Verilişiniz uzun ömürlü olsun. Dərin təşəkkürümü bildirirəm ki, mənə dəvət etmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Mən də bir daha sizə musiqiçi qardaşlarımız başda olmalı. Hər birinizə öz minnətdarım, öz təşəkkürümü bildirirəm ki, bu mübarək Ramazan ayında bu bir saatı bizimlə ekran qarşısında əyləşən tamaşaçılarımıza əgər mənəvi bir saat hədiyə edə bildiksə, əlmağan edə bildiksə, xoş bizlərin halına. Əziz və hörmətli tamaşaçılarımız, bu mübarək Ramazan ayında, 11 ayın sultanı olan Ramazan ayında, mübarək Ramazan ayında bizə ayrılan vaxt sona yetişdi. Sağ olun, salamat qalın, gələn görüşlərə qədər. Verilişin baş sponsoru Dəfnə Şirniyyat Evi. Dəfnə Şirniyyat Evi olaraq sizləri salamlayırıq. Ad günü, toy və yaşə mərasimlərinizdə bizim dadlı və keyfiyyətli şirniyyatlarımızdan dada bilərsiniz. Şəhərimizdə 4 ünvanda yerləşən Dəfnə Şirniyyat Evində retro, euro, həmçinin şək şirniyyatları və digər çeşitlərimizlə xidmətinizdəyik. Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Diqqət, diqqət! Nuray House MTK-dan Xırdalanın mərkəzində çox sərfəli ipoteka təklifi. Hazır binada yalnız may ayının sonuna kimi kampaniya. İlkin ödəniş 4600 manat olmaqla ayda 351 manat. Tək şəxsiyyət vəsiqəsi ilə hazır binadan mənzil sahibi ola bilərsiniz. Ünvan, Xırdalan şəhəri, Heydər Əliyev prospekti 263.